Salam, hər vaxtınız xeyir olsun. Murad Əmlaş TV kanalımızın dəyərli izləyiciləri. Mən bugün Xırdalan şəhərində, deməli 119 nömrəli marşrutun astanovkasına yaxın məsafədə yerləşən belə bir 2 otaqlı həyət ev çəkib sizə təqdim edəcəm. Həyət evin çöldən görünüşüdür. Bu hissə evin həyətidir. Deməli, həyətin üstü də bağlanıbdır. Gördüyünüz hissə. Deməli, bu evin həyəti oldu. Həyətin üstü bağlıdır. Bax, gördüyünüz hissə evin həyətidir. Stol qoyub oturmağa. Mənim samavar qalamağa belə bir yeri var. Evdə isitmə sistemi kombidir. Deməli, bu evin dəhlizidir. Yəni, xoludur. Sol halda yerləşir evin qonaq otağı. Belə bir normal ölçüdə qonaq otağı var. Babrolda evin qonaq otağı. Deməli, ev yerdən üst daş kürsülüdür. Cüt daşla tikilibdir. Deməli, haradasa 55 kvadrat metrdən ibarət 2 otaqlı həyət evidir. Tam təmirlidir. Bu evin yataq otağı oldu. Rahatlıqla taxt, şifonyer, uşaq kravatı yerləşir. Pəncərələrin qabağına heç bir maneə kəsmir. Pəncərələrin dəmir barmaqlıqlarına can vurulubdur. Bura oldu evin yataq otağı. Deməli, 55 kvadrat metrdən ibarət 2 otaqlı həyət evidir. Tam təmirlidir. Qiymət bələdiyyənin qiymətləndirməsidir. 35.000 manatla satışa çıxarılıb. Real alıcı olarsa qiymətdə çox cüzi endirim olacaq. Burası evin sanitar qovşağıdır. Bütün aksesuarlar mövcuddur. Yaşayışlı evdir. Burası evin mətbəxidir. Mətbəx mebeli yığılıbdır. Mətbəxin də pəncərəsi baxır evin hüsəyyətinə. Qiymət 35.000 manat. Sənəd bələdiyyənin qiymətləndirməsi. Real alıcıya qiymətdə çox cüzi endirim olacaq. Yəni, bazar qiymətindən çox aşağı satılır. Hal-hazırda pul lazım olduğu üçün satılır. Belə bir həyəti var. Bizə dəstək olmaq üçün kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Bugünlük bu qədər.